Hər vaxtınız xeyir olsun. Zabrat bir qəsəbəsində 4 sot torpaq sahəsində kupçalı 5 otaqlı həyət evi satışa çıxıb. Mərtəbə arası monolit betondur. Sənəd həm evin, həm torpağın kupçasıdır. Ətrafı da yaşayışdır. Qarşısında 2 eyvanı var. Həyətə də 2-3 maşın rahatlıqla daxil olur. Ağac və güllər də əkilib. Sənəd də qeyd etdiyim kimi kupçadır. Daxil olaq evə. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Qonaq otağından sonra solda bir yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Yerdə istipoldur. Girişdə sağda mətbəx, mətbəxdən də eyvana çıxışı var. İkinci mərtəbənin dəhlizi, dəhlizdən də otaqlara paylanılır. Pol laminatdır, hamam və sanitar qovşağı. Mərtəbə arası monolit betondur. Sağ tərəfdə bir yataq otağı, qonaq otağı. Bu qapıdan da eyvana çıxış var və ikinci yataq otağı. Evin qiyməti 210 min manat, sənəd kupçadır. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir.